qafil olduğu zaman yenə vəsvəsə verir. Və buna görə də Allahın zikrini tərk etmək, batil etiqadların və qəlbdə fasid iradələrin, istəklərin yerləşməsinə səbəbdir. Ona görə yəni bu mövzuda faydalı olan insanın mələyin yaxınlaşma səbəbini bilməsi və həmçinin mələyin uzaqlaşma səbəbini bilməlidir. Və eyni zamanda şeytanın yaxınlaşmasına səbəb nədir? Şeytanın uzaqlaşmasına səbəb nədir? Və bunu bildikdən sonra insan xeyir səbəblərindən tutmalı, o salamat qalma səbəblərindən tutmalı və özünü şər və həlak səbəblərindən uzaq tutmalıdır. Mələyin yaxınlaşması insana xeyir və rəhmətdir. Amma şeytanın yaxınlaşması isə bu şər və həlakdır. Günahlar, asiliklər mələkləri uzaqlaşdırır, şeytanları yaxınlaşdırır. İbn-i Qayyim rahimehullah buyurur, günahların zərərlərindən danışarkən, günahlar insandan dostunu uzaqlaşdırır. Günahlar insandan öz dostunu uzaqlaşdırır. Yəni mələklər müminin dostudur. Və insan üçün ən faydalı olanı, ona ən çox xeyir istəyəni ondan uzaqlaşdırır. Hansı ki, insanın səadəti ona yaxın olmasındadır. Və o da müvəkkəl olan mələkdir. Və insan günah işləməklə öz düşmənini özünə yaxınlaşdırır. Və insanlar, yəni məxluq içərisində, yaranmışlar içərisində ən xainini özünə yaxınlaşdırır. Ən böyük zərər olanı özünə yaxınlaşdırır. O da şeytandır. Əgər insan Allaha asi olarsa, mələk ondan uzaqlaşır, onun etdiyi günahın miqdarına görə. Və mələk insana o qədər yaxınlaşmaqda davam edər ki, nəhayət hökm, itaət və üstünlük onun üçün olur və həyatda ikən mələklər onu dost tutur və ölüm anında da ona yaxın olur və dirildiyi zamanda, yəni mələklər onun yaxını və dostu olur.